Hadi bakalım. Çoklu neden korkuyorsun? Mənim məhkəmə ilə bağlı nə deyə bilərsiniz? Məhkəmə ilə bağlı gedin qatil tərəfdən soruş. Niyə siz də yəni tərəfsiz? Siz tərəfdən soruş. Qatil danışıblar mı? Yəni sonra demeyin ki biz sizə şey vermirik. Yəni söz haqqı vermirik. Niyə vermirəm? Ha buyurun məhkəmə. Var oldu da gözümə çalışsan ki. Görə bilmirəm. Qaranlıqdır ona görə. Nə deyə bilərəm? Məhkəmədə siz özünüz oturmuşdunuz. Arxamda oturmamışdınız. Bəli oturmuşdum. Çox gözəl bilirsən də. Yox, bilirəm. Yəni siz nə deyə bilərsiniz? Məhkəmənin gedişinə bağlı nə deyə bilərsiniz? Məhkəmənin gedişinə bağlı nə deyə bilərsiniz? Çox gözəl. Tələbləriniz, nəsəbərimiz qatil axıra belə ömürlük. Bəli, əsl qatil. Bəli, əsl qatildir. Sübutlarınız varmı bunun? Bəli, var. Sübutlar? Bəli, sübutlar var. Baxmaq istəyirsinizmi? Bəli. Kağızları bəri gətir. Gəl Kağızları bəri. Gəl Kağızları bəri. Yəni biz sizə yaxınlaşdıq ki, sonra deməyin ki, bizə haqq vermirsiniz. Söz haqqı vermirsiniz. Görürsən, xanım ancaq başqa cürə yanaşır. Bu qədər, canınız sağ olsun. Qarşı tərəf İlki Süleymanovun günahsız olduğunu deyir və yetərincə sübut yoxdur. Biz yox, yetərincə sübut, sübut. 4 dənə qurum yalan danışır. Təqdim edin də həmin sübutları, zəhmət olmaz. Hə? Təqdim edin. Gedir onlarda da var. Mətbuat üçün dövlət. Sübutlar əlimizdədir. Buyurun. Bu qədər. Bu qədər. Dövlət yalan danışır. Sizə də dövlət çörək verir. Orada oturanlara da dövlət çörək. Heç nədən də məhbuatdan da çəkinmirəm. Heç bir məhbuatdan da çəkinmirəm. Başqa deyəcəyiniz nəsə var mı? Əlavə edəcəyiniz. Deyəcəyimiz sübutlar əldədir. 100 dənə deyə bilir vərəqlə var. Haqqı sübutlar əlimizdədir. Qatil olardı. Nədən bilirsiniz qatildir? Hökumət deyir olardı. Hökumət deyir olardı. Sübutlar var əlimizdə. 100 dənə deyə bilir vərəqlə var əlimizdə. Yəni hökumət deyirsə, yəni odur. Hökumət deyir odur. Hökumət deyir odur. Gedir hamı mən dizlərinə yapır. Saçmıyor, üzümüyor, boşalt çatdırmış. Bizim hökumətimizdir. Bizim vəkilimizdə, yerimizdə hökumətimizdə hökumətdir. Biz hökumətimizə inanırız. Hökumət hansı sübutlarla sübut edib ki, İlki Süleymanov qatildir? Amma hələ hökum gedib hökumətin adamları gedir sübut edir. Hökumət yollayıb da kağızlar, sənədlər yollayıb 100 dənə vəkillər ki, ay bala, qatiliniz bunlardır. Bizim özümüz. Siz bilirdinizmi ki, İlki Süleymanovdan ifadə alınarkən İlkin Süleymanovdan ifadə alınarkən işkəncəyə məruz qalıb. Biz bilmərdik, hökumət deyir olardı. Başa düşdüm, hökumət deyir, amma İlkin Süleymanov deyir ki, mənə işkəncə verilibdir. İşkəncə də verilib, verilib, qələt eləyir. Hökumət deyir odur, olardı. Gedir fəhlələr, yığır, gətirilir, gün 30 vaxta işləyir fəhlələr. Dərdin alayım, gəl bizlə gedək. Gedir şəhid ailələrinə dizlərini yolu, saçın yolu ki, müsabıqə verin ki, İlkin deyil. Hökumət deyir odur. Mənim saçlarım ağrı, saçlarım arasılmışım. Haq yerini tapsın. Siz kimsiniz? Haq yerini, mən bilinlərim, bilin nənəsi. Nənəsi, mənim saçım ağarmamışdı. Bir dənə tüküm al, mənim saçımı 2 ildə balam ağar. Onların zulümlə, nəziyyətlə baxmışam. Mən əllərimin, gözümün birinə xaraz əllərimin əziyyətinə, əlimin əziyyətinə yekər atmışam. Onlar kimi biz hökumət pulu yemərik. Onun pullarını yemərik, hökumətin pulunu yemərik. Əlimizin zəhmətini dolanan bir adam. Fəaləş, kasıq kişini qızıya. Hansı ki, bütün gətdikləri adamları pulunla tutub gətirirlər. Hansı pulunla tutub gətirirlər. Var mı əlinizdə sübutlar? Həmin bax, onlar qarşı tərəf. Əlinizdə sübutlar var mı? Sübut mu deyirəm? Onlar 10 yaşında gəlmək. Bədəni danışın. Görməmişə deyirlər. Kim deyir? Halim Canbata hamısı. Az geri bu kim? Gölənləri, o gələnləri tanıyırsınız. Gələnləri tanıyırsınız. Ha, yatarmır. Rəxtanda gələn var. Rəxtanda gələn var. Baş fırak olur gəl. Milli təhlükəsizlik nazirliyi gəl. Yox, onun adı da gəl. Hanım adının da var. Yox, onu demirik. Onun atası deyir ki, aynası batırıb. Tapılıb. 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 Gözü də batırıb. Ziyalarəsiz. Sən nə bilirsən? Mən son verirəm. Sən de gel soruş da bu gələnlər kimdir? Bir-bir yaxınlaş yenə kim? Onlar dillərə aparı girir. Onlar diyarlı gəlir. Nə olur onların başında? Qarşıyım. Gəç çıxartdılar ki, Nərimin nimeydi deyil. Gəç çıxartdılar ki, bu uşağın qan qrupu deyil.
Her şeyi çıkarttı. Ben onu senetle çıkarttım. Ekspertin reyi var. Mellim, onu senet koydular ki ortaya ki kan grupu uygun değil. Kan grupu benden iki defa DNK elifleri, bir defa Toğuz rayonunda, bir defa da bahçe ekspertizinin üstünde. İstintak ifade verip ki... Çipilus. İstintak ifadesi ne yazıp ki Çipilus'tu, verilen senetlerde 4 pilus. Böyle Çipilus. O sef yaz. Dediler ki biz ona inanmırız. Biz her şey... Ağzından danışanda söz de sef çıkıyor. Benim pasportumda düzdü. Mehkeme senedi de. O benden birinci gün dediler biz sizin pasporta o kadar başımıza geldi ki pasporta biz inanmırız. Özünüzü aparıp Bakı'da ekspertiz enstitüsünden getireceğiz. Ve verdiniz. Verdik böyle. Uygunlaştı kan grubu. Doğru uygunlaşır ki öyle deyir de. Babası yaşında Süleyman'ı deyir ki 10 yaşında. Deyir ki Nermin hamile olur. 6 ay yola... sıfır. Onlar da ne danışırlar onlar? Cinayetkar. Ne gidip o sualı verirse sen bu sualı neye göre verirsin? Diska çıkarttırmışlar. Hamısını da göreceksin. Git Süleyman'a de yine ki sen ne bilirdin ha? Sen de ben... Ya başım. Ha? Ne yer demirse sen ben özür istedim. Öyle danışmalı sizinle tanırım. Süleyman'a deyin sen deyirsen. Tarihli de deyir, adili de deyir. Diski var. Alıflar, pul verirler. Süleyman kimdi? Diski var. Yergen diski var. Deyir ki 3-4 aylık hamiledir. Sevda. Ben yok Sevda var. Semet kızı. Benim ailemi tehkir edeyim. Bağışlayın da. Tehkir edeyim ne deyir? Sevda. Hanım. Bakmıyorsunuz. Çekiliş yap. Deyirim Sevda Hanım deyirsiniz tehkir edeyim. Tehkir edeyim. Söz deyir mi? Ben size sual veririm. Evet. Suala da cevap veririm. Tehkir. Siz tehkir edeyim. Tehkir edeyim ne deyir? Deyim yoldaşım, benim yoldaşım. Ehlaksızdır. Elə deyir. Böyle, o be. Sözü deyir. Sen bana deyir. Yazıda bir sözü getirmişsin. Benim için deyir. Yok he, elə de deyir. Deyir ki ehlaksızdır. Böyle, böyle. Harada deyim, kimin yanında deyir? Siz tehkirsiniz. Ne tarih uyandınız? Bu kadar teşekkür ederim. Efelerde söğüş değil miyim? Kimin yanında deyip? Ehlaksız. Kimin yanında deyip onu? Kimin yanında deyip onu? Ya 13. kanala deyip yer var burada. Efelerde söğüş YouTube kanallarında. YouTube kanallarında deyip. Yakşı. Bir dakika hanım. Yakşı söğüş. Süleyman. Süleymanov. Bu ne demektir? Nermin deyip 10 yaşında uşak hamiledi. Bu ne demektir? Onlar her şeyi güzel bilirler. Danıştılar, dediler, tarihli de deyir. Ve mənə de deyir ki, yalnızca aksakal mənə deyir ki, sən agentsən, mən jurnalistəm. Həm sizdən, həm də qarşı tərəfdən müsahibə almaq mümkün sayacaq. Bizi de mühakimiyyətlə, biz de yaxınlaşmışıq, cavabınızı verin. Mən sizin evə gəldim və sizdən de müsahibə aldım, bunu da almağa haqqım çatır. Siz de zəng eləyək. Mənə siz zəng eləmişdiniz. Mən sizə zəng eləmişdim. Mən sizə efirdə sual verirdim. Bizdə olanda. Bizdə olanda. Sizin nəyiniz var jurnalistə yalan danışdılar. Mən sizə sual verdim. Mənim ixtiyarım yoxdur. Siz sualdan qaçdınız. Mən heç bir sualdan qaçmam. Elə bir kəlmə onu dedik ki, Süleymanov günə gəlmə. Gəlin bu qədər. Cavablar. Sen buradan aparı onu bandırsan. Kızım kesildiğimiz kreatif ismi yaşayabilirim. Ben vermiyorum size. Tutak ki ben size veriyorum. Vermiyorsan o başka mesele. O zaman. Söyle o biri kanala veririm. Yaxşı. Onda o zaman Aksakal bana aget demeldi. Ne ihtiyar aget demeldi? Aget ne demeydi? Mesuliyet taşısın. Mesuliyet taşısın. Dört tane kurum yalan danışmış. Dört tane. Hansı kurumlar? Sen Azerbaycan'da. Hansı kurumlar tanıyorsun? Ben size soracağım. Hansı kurumlar? Yüzü dört kurum. Baş prokuroru. Azerbaycan Respublikası'nın. Azerbaycan Respublikası'nın Daxil İşler Nazirliği. Devlet Təhlükəsizlik Xidməti. Prezident Administrasiyası. Bunlar, siz bunlara inanmırsınız. Yox, onlar sizə belə rəsmi şəkildə açıqlama verir. Sizə mən bir belə dokument göstərdim. Baxmadınız siz. Hansı sənədlər var? Mənim, siz bilirsiniz ki. Rəsmi şəkildə var. Sən görürsən burada mal. Cavab baxmadın mı? Siz bir dəqiqə. Siz bilirsinizmi ki? Yox, rəsmi bir dəqiqə. Sən bilirsiniz siz. Siz bilirsinizmi ki, məhkəmənin qərarı olmadan kimsə ittiham etməyin öz cinayətidir. Bə onlar niyə ittiham eləyir? Onlar onlar şey deyir, tam eləmir. Niyə verdin? Nə deyir hamilə? Elə bilirsən, gəl də qardaşın balasını başına gətsin Adilin, Tariyelin, Süleymanın nəvələrinin. Nərminə nə ləkə vurursa, gördün, gözüsünlər onu da bilir. Sevdanın başlarına, sevdan ki görə qapı bağlı. Anlarsınız, həssiz gəlir. Həlavə sözünüz var mı? Həlavə sevda. Sən olsun da dediklərim heç birini vermir. Vermir, canlı gelir. Baxın, baxın, baxın. Canlı yayında. Baxın, baxın. Çox gözəl, baxın. Çox gözəl. Çox gözəl. Kəsirsiniz, mən heç vaxt kəsir kadr vermirəm. Kəsir kadr vermirəm. Həmişə canlı yayında. Çox gözəl.
Çok gözəl. Hazırda canlı yayındayıq. Bəs siz bu dəqiqə 260 adam izləyir. Bax görə də bilərsiniz. Məni çox izləyəcək. Əlbəttə ki, onları neçə adam izləyir? 20 kişi izləyir də. Mənim ailəmə. Midvarı balalar gələcək. Sevdalı balalar gələcək. Buyurun. Gəl indi fikir. Balalar danışacaqlar, hər şey qoyacaqlar mənim adıma danışacaqlar. Niyə danışsınlar? Siz də danışın. Mən içindən olanı danışıram. Sevda kimi iki qapı bağlamamışam. Bir tane iki adam öldürdüler. Eşitme. Sen benim adımı yoldaşıma deysen ki Araq çıkın. Araq senin erindir. İki adam öldürdüler, kanını batırırlar. Deyirler Nermin de kanını batırır. Ged onu Veliyeva Sevda'dan sor. Kimi öldürdüler? Kimi öldürdüler? Kimi öldürdüler? Kimi öldürdüler? Kimi öldürdüler? Deyirler Nermin de bunun kanını batırır. Kimi öldürdüler? At familiyasını bilmirəm. Necə bilmirsiniz? Nasıl onda necə? Necə? O ged siz onları araştırın. Nermin maşında gelmedi. Böyle bir kent bilir. Deyin Veliyeva Zakir, Veliyeva Zakir, Veliyeva Sevda. Avtoqazadır, olanda olur. Avtoqazada olub. Avtoqazada olanda. Ya hər arvad var, salamat qaldı. Allah onları gör kilədi. Kələrin qapısını bağladı, onlar hər arvad. Sağ olun. Çox sağ olun. Bəli. Məlumata görə. Bəli. Amma bir müddətdən sonra evlərinizdə müəyyən şeylərin alındığını və vəziyyətini... Onu deyən, bəli. Çox, çox. Onu qoymalıq, bana. Dəqiqləşdirmək. Xanım, onu mən... Ayaq, şəliyi var. Yavaş, yavaş. Emək işlə aldı öyle. Mən, yox, mən... Niyə deyəm, xanım? Niyə deyəm, mən reytingim qazandım. Mənim reyting ehtiyacım yoxdur. Bu evinə heç nə almalı deyil ki. Təbii ki, almalıdır. Yəni, hadisədən sonra niyə? Niyə məhz hadisədən sonra? Nənə alır. Buyurun. Niyə məhz hadisədən sonra? Beləlik yerini göstərək, hara misiyə alınıb da alınmıyor. Ya, 5 dənə məhkəmə, 5 dənə adam göndərsin məhkəmə. Bizdə o nəsilə olan hər şey almaq. Onun evindəki gözü xarab olan Minayə xanım alınmış. Evində fişdirmişəm, balalarımı da yekələndirmişəm. Evində nə lazım, hamısı mən gördüyüm Minayə alınmış. Hamıla bəkdir. Ata nərəsiz qızın, yoxsa nərəsiz? Ana nərəsiz, bax o nərmin, mən can üçün onun hamısını özüm almışım. Minayə? Özüm, özüm, özüm. Bax o balamın can üçün hamısını özüm almışım. O evində nə var? Minayə xanım, ana nərəsiyəm? Soyad, familiya. İsmailov. Onun evində nə var? Hamısı ifdən safat dədəmin görək, o nərmin təm çalışır. Onun hamısı mən özüm almışım. Geçsin məhkəmələ, 5 növədə olasınız. Ön nümayəndəsini göndərsin. Diagnoz qoyulur. Qoy bilsin. Yəni, ölənlər zahmət elə qarşısın ki, rəhmətə gedən qoyulur. Onlar elə çıxardırdı. Nə onlar elə çıxardı, qardaş? Elə deyirlər. Yəni, mən gəlməmişəm. Elə çıxardırlar. Mən nətər almışamsa, onlara deyiləcək tutmaq. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Nətərlə, hamısına da dad gətirər, aydınlıq. Nətər alınıb, haradan alınıb. Təşəkkür edirik, sağ olun. Biz də sizə təşəkkür edirik. Sağ olun, sağ olun. Yəni, sonra deməyin ki, kanallar gəlib bizi maraqlanmır. Yox, maraqlanırım. Düzgün dad vermək. Yəni, siz də informasiya verə bilərsiniz, canlı da çəkirik. Təşəkkür edirik, sağ olun.